Səndən pislik elədi. Sən barışdırdın. Sən gedib başqa-başqa şeylər etmədin. Mən sizi heç vaxt barışdıra bilmərəm. Əgər siz istəməsəz, mən barışdıra bilərdim. Yox. Bu gün məsələn sənə deyim get falan kəslə barış, barışarsan Yox. üç dünyadan. Yəni özünüz istədiniz, barışdınız, mən də onu işıqlandırdım. Pislik eləmədim ki. Yox. Bacardığımı elədim, sizə yol puluna kimi, xərclik puluna kimi, barışıq pulu, təbrik pulu, hər şeyi bacardığımı elədim ki, siz də yəni gündəmə saldım ki, qoy ehtiyaclısınız da baxma. İnsanlar sizə dəstək olsunlar. Oldular da canlı yayımda hər bir şey, amma siz yenə də onun qabağında səni yox, səninlə işim yoxdur. Ona görə bu gün bax bura gəlmişəm. Səni çəkirəm, dəstəyimi gətirmişəm. Səni yox. Mənim ən pis təsir eləyən o Mirağa onun, eşək. onun hərəkəti oldu ki, məni pislədi, təhqir elədi, dalımca bəd sözlər dedi, bəd dualar elədi. Hələ sənə də amin dedi, nə bilim. Heç nə. Allah görür də əsas odur. Çox sağ ol ki, sən gəldin. Sən